Bunu bilmədən imtahana getmə. Bax, sonra demədi demə, yaxşı? İndi elə bir şey deyəcəm ki sənə, bərabərsizliklə bağlı beynində heç bir sual qalmayacaq və bütün bərabərsizlikləri rahat şəkildə həll edəcəksən. Başda biraz inandırıcı görüşmür, amma elədir. Bir üsul var, o üsuldan 90%, 95% bütün bərabərsizlikləri girişə bilərsən özü rahat şəkildə. Bax, bir neçə nümunə də göstərəcəm indi sənə, necə həll edə bilərsən, necə tətbiq edə bilərsən, həll edəcəksən, problem yox. İntervallar üsulu, bilirəm, adını eşitmirsən, ən çox sən onu tətbiq edirsən kvadrat bərabərsizliklərin həllində, rasionalda falan da, amma bütün bərabərsizliklərə tətbiq edə bilərsən əslində. Məsələn, modul bərabərsizliklər üçün xüsusi qayda əzbərləyirsən, düzdürmü? Amma mən sənə modul bərabərsizliklərin intervallar üsulu ilə necə həll edəcəyini göstərirəm. Bax, yazıb burada, modulda 2x üstəgəlsin 1 böyükdür 5 bərabərsizliyini həll edin. Sən bunu nə edirsən? Heyət həll edirsən, düzdürmü? Bir dəfə 2x plus 1 böyükdür 5, bir dəfə 2x plus 1 kiçikdir mənfi 5 deyirsən, həll edib birləşdirirsən. Amma mən sənə təklif edirəm ki, bir dənə qayda ilə həm bunu, həm kvadrat, həm rasional, həm irrasional, loqaritmik, bütün bərabərsizliklərin həllində istifadə edə bilərsən intervallar üsulu. Nə edirik? Bərabərsizlik işarəsinin əvəzinə bərabər qoyursan sadəcə olaraq. 2x üstəgəlsin 1 bərabərdir 5 yazırsan, yəqin ki, modul tənliyi həll edə bilirsən. 2x plus 1-i bir dəfə 5-ə, bir dəfə də 2x plus 1-i mənfi 5-ə bərabər götürürsən. Buradan 2x bərabər olur 4-ə, x bərabər olur 2-yə. Buradan 2x bərabər olur mənfi 6-ya, x bərabər olur mənfi 3-ə. Və ədəd oxu çəkirsən. Ədəd oxu üzərində tapdığın bu nöqtələri qeyd edirsən. Əgər burada bərabər işarəsi varsa, içi dolu, bərabər işarəsi yoxdursa, içi boş. Nöqtə ilə qeyd edirsən, mənfi 3 burada, 2 də burada. Bildiyimiz ədəd oxu 3 hissəyə bölünmüş olur. 3 intervala bölünür. Mənfi sonsuzluqdan mənfi 3-ə qədər, mənfi 3-dən 2-yə, 2-dən də müsbət sonsuzluğa. Bu aralıqlardan hansısa biri və yaxud bir neçəsi, ola bilsin hamısı bizim bərabərsizliyimizin həllidir. Ola bilər, heç biri də olmaya bilər. Baxıram, mənfi 3-ün solundan bir dənə qiymət götürürsən, məsələn, mənfi 4. Mənfi 4-ü aparıb bu bərabərsizlikdə qoyursan yerinə. Əgər ödəyirsə həllidir, ödəmirsə həlli deyil. Mənfi 4-ü yerinə qoyanda 2-ni mənfi 4-ə vuranda eləyir mənfi 8, üstünə 1 gələndə olur mənfi 7, mənfi 7-nin modulu 5-dən böyükdürmü? Bəli. Deməli, bura bizim bərabərsizliyimizin həllidir. 3-2 aralığından məsələn götürürəm 0. Var da burada 0, düzdürmü? 0-ı yerinə qoyuram. 2-ni 0-a vuranda 0, üstünə 1 gələndə olur 1. 1-in modulu 5-dən böyükdürmü? Xeyr. Onda bura bizim bərabərsizliyin həlli deyil. 2-nin sağ tərəfindən bir dənə qiymət götürürəm. Məsələn, 3. 3-ü aparıb qoyuram yerinə. 2, 3-ün 6, üstünə 1 gələndə 7. 7-nin modulu 5-dən böyükdürmü? Bəli, böyükdür. Deməli, burada bizim bərabərsizliyimizin həllidir. Onda bizim bərabərsizliyimiz həlli ümumi olaraq hara oldu? Mənfi sonsuzluqdan mənfi 3-ə birləşmə 2 müsbət sonsuzluq. Yaxşı. Mənfi sonsuzluq, mənfi 3-ə 2 müsbət sonsuzluq. Deyə bilərsən ki, müəllim, bunun ümumi həlli qaydasını əzbərləmişəm də, bilirəm. Bilməyənlər üçün deyirəm. Sən keç onda. Amma sən də tətbiq edə bilərsən. Yəni, ola bilər ki, qayda yadından çıxar, xüsusi olaraq, belə deyim, nə idi o? Modul bərabərsizliyinin həlli yadından çıxsa, intervallar üsulundan rahat şəkildə istifadə edib həll edə bilərsən. Məsələn, deyəcəksən, mən başqa bərabərsizlik göstərim sənin üçün. Bax. Deməli, x çıxılsın 2, x üstəgəlinsin 1, vurulsun x kvadrat, kiçikdir 0. Bərabərsizliyini həll edin. Bərabər əvəzinə, kiçikdir əvəzinə bərabər qoyuram. X minus 2, x plus 1, vurulsun x kvadratı, bərabərdir 0 tənliyin həll edəndə. Hansı 0-a bərabər olması üçün vurğulardan hansısa biri və yaxud da hər biri 0 ola bilər. X minus 2 bərabərdir 0, x plus 1 bərabərdir 0, x kvadratı bərabərdir 0. Buradan x bərabərdir 2-yə, x bərabərdir mənfi 1-ə, x bərabərdir 0-a. Ədəd oxu çəkirəm. Bu nöqtələrin heç birini almır, çünki bərabər işarəsi yoxdur bərabərsizliyin yanında. Deməli, başlayıram mənfi 1, 0 və 2. Ədəd oxu 1, 2, 3, 4 intervala ayrılır. Bunların hər birindən bir qiymət götürüb yerinə qoyub yoxlayacağım. Mənfi 1-in solundan, məsələn, mənfi 2. Mənfi 2-ni götürüb bu bərabərsizlikdə yerinə qoyub yoxlayanda birinci mötərizə eləyir mənfi, ikinci mötərizə eləyir mənfi, üçüncü isə bu isə eləyir müsbət. 2 dənə mənfi, bir dənə müsbət bir-birinə vuranda nə eləyir? Müsbət eləyir. Deməli, 0-dan kiçik olmadığına görə bura mənə lazım deyil. Mənfi 1-0 arasından, məsələn, mənfi 0,5 götürürəm. Mənfi 0,5
Birinci mötərizə olur mənfi, ikinci mötərizə olur müsbət, bu olur müsbət. 1 mənfi 2 müsbət olduğuna görə hasil eləyir 0-dan kiçik, bura mənə lazımdır. 0-2 arasından götürürəm 1. 1-i yerinə qoyanda bura olur mənfi, bura olur müsbət, bura olur müsbət. Bir-birinə vuranda nə eləyir? Mənfi eləyir. Burada mənə lazımdır, deməli burada ödəyir. 2-dən sağ tərəfdən məsələn götürürəm 3. Bura olur müsbət, bura olur müsbət, bu da olur müsbət. 3 müsbəti bir-birinə vuranda 0-dan kiçik olası deyil. Ona görə burada mənə lazım deyil. Deməli mənim bərabərsizliyimin həlli hara olur? Mənfi 1, 0, birləşmə 2, 0, 2. 0, 2. Mənfi 1, 0, 0, 2. Gördün? Bunu da həmin intervallar üsulu ilə həll eləyə bildim. Keçək bir dənə də nümunə olaraq sənə rasional bərabərsizliyi göstərim ki, doğrudan da rasional bərabərsizliyin həllində də həmin qaydanı tətbiq eləyə bilərsən. X minus 2 böyüdür 0 həll eləmək lazımdır. X minus 5 bölünsün X minus 2 bərabərdir 0. Kəsrin qiymətli 0 olması üçün onun sürəti 0 olmalıdır. Buradan X bərabərdir 5. Kəsrin məxrəci heç vaxt 0 olmaz. X fərqlidir, 2 olmalıdır. Ədəd oxu çəkirəm. Burada bərabərdir işarəsi olmadığına görə 5-i də boş nöqtə ilə götürəcəm. 2-ni məxrəci 0-a çevirdiyinə görə boş nöqtə ilə götürürəm. 5-i isə burada bərabər işarəsi olmadığına görə, əgər bərabər olsaydı 5-i içi dolu götürəcəkdim, amma təkcə 5-i. 3 intervala ayrıldı. Bunların hər birindən bir qiymət götürürəm. Məsələn, buradan 0 götürürəm. 0 götürəndə sürət də mənfi, məxrəc də mənfi. Olur müsbət. Bura mənə lazımdır. 2-5 aralığından 3 götürürəm. Sürət mənfi, məxrəc müsbət. Bura mənə lazım deyil. Cavab mənfi eləyir. 5-dən sağ tərəfdən 6 götürürəm. Sürət də məxrəc də müsbət olduğuna görə burada müsbət olur. Mənə lazım olan aralıq mənfi sonsuzluqdan 2-yə, birləşmə 5-dən müsbət sonsuzluğa. Mənfi sonsuzluqdan 2-yə, 5-dən müsbət sonsuzluğa. Bu da olur B variantı. Bax belə, əziz dost. Bunu bilmədən imtahana girmə. Bunu bilsən, imtahanda qarşına çıxan istənilən bərabərsizliyi əmin ol ki, rahatlıqla həll eləyəcəksən. Kanalımıza abunə ol, bizi dəstəkləməyi yaddan çıxartma. Sağ ol.